Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 4 sot torpaq sahəsində inşa olunub. 9 otaqdan ibarətdir. Şəxsi özünə tikilmiş evdir. 4 otağında hal-hazırda yaşayış var və yan tərəfində digər 5 otaqlı evlərdə kirayə üçün tikilib. Və bunlar da 5 otaqdır. Hər biri bir otaqdan ibarətdir. Sanitar qovşağı da var. Sənədi də Kupçadır. Yerləşmə yeri Sabunçu rayon Safxoz Romanı qəsəbəsidir. Və otaqların hamısı da hal-hazırda icarədədir, qeyd etdiyim kimi. Daxil olaq evə. Daxil olduq evə. Bura evin dəhlizi. Hamam və sanitar qovşağı ayrı-ayrılıqdadır. Sənəd də paket kupçadır. Evin və torpağın qeyd etdiyim kimi şəxsi tikilidir. Safxoz Romanında yerləşir. Qonaq otağı. Qonaq otağından da digər otaqlara paylanılır. Sənəd də kupçadır, yolu da asfaltdır. Mərkəzi yola da çox yaxın məsafədədir. Bir yataq otağı sağda və ikinci otaq. Və üçüncü otaq. Və girişdə sağda isə mətbəx yerləşir. Ev qeyd etdiyim kimi 4 sotdan inşa olunub, ümumi 9 otaqdan ibarətdir. Safxoz Romanında yerləşir, sənəd kupçadır. Qoşadaş inşa olunubdur, qiyməti 150 min manat. Real alıcıya endirim mümkündür. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.